Ermənilər bu dəfə də aparıcımızı özəlləşdirdilər. Rus saytları və ermənilərin sosial şəbəkələrdə yayılan daha bir fake məlumatında bir neçə gün öncə xalqımıza cəbhədən gələn sevindirici qələbə xəbərini çatdıran ictimai televiziyanın xəbər aparıcısı Jailə Həsənlinin Ermənistanın ictimai televiziyasının aparıcısı olduğu deyildi. Yalan məlumatda bildirildi ki, erməni aparıcı Qarabağ ətrafındakı münaqişə zamanı ölənlərin siyahısını oxuyarkən göz yaşlarına hakim ola bilməyib. Sosial şəbəkələrdə yer alan erməni paylaşımı gülüşə səbəb olub. Qeyd edək ki, Azərbaycanın ictimai televiziyasının aparıcısı Jailə Həsənli işğal altındakı bir sıra strateji yüksəkliklər, kəndlərin düşməndən azad olması xəbərini izləyicilərə çatdırarkən göz yaşlarını saxlaya bilməyib. Həmin görüntüləri sizə təqdim edirik. Hörmətli tamaşaçılar, bir qədər öncə də qeyd etdiyimiz kimi, Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev jurnalistlər üçün briefing keçirirdi və həmin briefingdə açıqlanıb ki, bəzi torpaqlarımız işğaldan azad olunub. Gözümüz aydın olsun. Hörmətli tamaşaçılar, hazırda aldığımız bir məlumatı da diqqətinizdə çatdıraq. Füzulinin 4 kəndi və Cəbrailin isə 2 kəndi işğaldan azad edilib. Gözümüz aydın olsun.